aşım derdi olan bendeler. Uyadımda kardeşimiz bir nefer. Kulak aşım derdi olan bendeler. Çin feleğin hükmüne üstün gelir. Her insanın farklı hayatı vardı. Bazıları için bu hayat mezardı. Kimi hoşbaxt ömr eləyir həyatda, kimisinin də həyatı batabatda. Bax belədir çarxı dağılmış fələk, var elə bir dərd ona dözmür ürək. Sizə danışım bir insanın həyatından, həqiqətən qəmli əhvalatından. Məni yaşadın söhbət açım sizlərə, umumiyyətlə bu dünya acizlərə. Dərdi qubar verir, kədər qəm verir, qəmlilərə kədərli görkəm verir. Biraz yaşlı uşağın çəkdiyi kədər, onun bütün həyatını eləyib zəhər. Fələk baxmayıbdı bu az yaşına, 10 yaşında nələr gəlib başına. Qısa danışım düşməyəsiz əziyyətə, nəysə keçimində əsas söhbətə. Rusiyanın Yaroslav şəhərində bir ailə yaşayırdı öz dəyərində. Ömr eləyirdilər firavan gözəl, kaşçı olmayaydı bu zalım əcəl. Görün nələr baş veribdi danışıram, onu sizə nəql eləməyə çalışıram. Qulu yadında qardaşımız bir nəfər, Yaroslavda tanırdı mötəbər. Bu ailənin üç övladı var idi, Yusuf o ailədə ilk nübar idi. Yusuf'un isteğiyle, hevesiyle, kulu da bu sebepten öz ailesiyle. Gelir minge çevre istirahete, çıxır uşaqlarla ana təbiyyete. Uşaqları gezdirib eylendirir, könlün alır onları sevindirir. Ağlına gelmezdi düşer eziyete, bu ne beladı qismete, bax qismete. 5-6 gün orada kalandan sonra, neler baş verir görün ondan sonra. Yusuf'in görürler əhvalı pisdi, canına bərk gəlibdi hərarət isti. Dayanmadan bədənindən qan gəlir, görür onu dəhşətə insan gəlir. Valideynləri düşür təşvişə, Yusuf'i sağlam görürler əmmişə. Həmin gün, həmin ay, həminki ildən, nədənsə hər şey dəyişir qəfildən. Düşünürlər o anda neynəsinlər, uşağın dərdin kimə söyləsinlər. Fikirləşib gəlirlər bu qərara, Bakıda tapılsın buna bəlkə çarə. Minyəçevirdən yola düzəlirlər, böyük ümidlərlə Bakıya gəlirlər. Day onu qəbul eləmir ki kimlər, Bakıda çox savadlı güclü həkimlər. Çarəni axtarıb tapa bilməyir, həyat orada da üzlərinə gülməyir. Deyirlər ki bəlkə getsə xaricə, uşağı orada edərlər müalicə. Bir də Yaroslava gətirirlər onu, havalimanından götürürlər onu. Xəstəxanaya aparırlar təcili, artır ata ananın qəm niskili. Yusufə asılır otaqda çarpayı, yazıq uşaq keçirir orada dörd ayı. Özünə gəlir evə gətirirlər onu, amma bu deyil hələ rəvayətin sonu. Uşaq yaxşılaşır olurlar eyran, kəsirlər qədəminə bir quzu qurban. Qəlbi arzular inən aşıb daşır, yavaş yavaş məktəbə hazırlaşır. Bir neçə il dərman inən ömr edir, həyat dayanmıyır zaman dövr edir. Yenə uşaqda baş verir bu xəstəlik, dərdin üstünə dər gəlir üstəlik. Orta məktəbə gedmir doğrusu, Yusuf'in gözündə qalır arzusu. Həkimlər də qarşısın ala bilmir, Yusuf'i dərddən uzaq sala bilmir. Ailə qalır tək başına çarəsiz, dərdi salır ürəklərinə dəriniz. Xəstəliyin dərinliyinə varırlar, həkimlər dədi çarə axtarırlar. Uşağı xəstəxanaya tez aparırlar, həkmə çarə etdiyə yalvarırlar. Burada həkimdə güdmədən mənfət, fikirləşir verir qərar məsləhət. Yusuf bacı qardaşı köməkdir, ən əsası uşağa ilik gərəkdir. Bacısından ona köçürürlər ilik, ümid eləyirlər ki bitər xəstəlik. Amma bir əmmada çıxır bu işdə, həkim qeyd eləyir ki bildir işdə. Ximiyanın altında uşaq ölə bilər, onun çarəsini tanrı bilə bilər. Hər iki valideyn qalır biçare,
Görürler ki derdine yoktu çare. Ata ana bu riske razı olurlar. Uşağı odan qeydiyata alırlar. Neyneseler de Yusuf özne gelmir. Yazık uşağı düzelmir ki düzelmir. Yine bir ümitle Türkiye'ye gelirler. Orada ona çare yoktu bilirler. Uşaq elə əziyyət görüb ağlayırdı. Ağlayıb atasını qıcaqlayırdı. Yalvarırdı ki qoymayın ölüm mən. Bu xəstəliklə çəkirəm zülüm mən. Ata deyirdi ki evimi satsam belə qoymaram ki ömrümü geçsin yelə. Yusuf deyirdi ata evi satma. Biraz səbirli ol çox qəmə batma. Fransa, Almanya, İsrailə analiz gedir olmadan fasilə. Həkim görür çarəsiz insanları. Bilir ki var onların imkanları. Deyir pulla çarə eləyərəm sizə. Mən dediyim pulları ver söz bizə. Həkim bir də baxır analizlərə. Bədəndəki olan yaralı izlərə. Görür ki pul alsa da yeri yoxdur. Bu yolun axırı ölümdür geri yoxdur. Çarəsiz uşağa yaxınlaşmayır. Onun malizəsinə razılaşmayır. Neynəsin bu yazıq ata ilə ana. Batırlar biraz da qəmə hicrana. Çarəsiz qayıdırlar Yeraslava. Heç kimə dərd verməsin Allah tala. Yusifin tükənib canı qalmayıb. Damarlar quruyub qanı qalmayıb. Körpə uşaq yaşamağı eləyir həvəs. Güc bəlayla gedib gəlirdi nəfəs. Bir tikə də keçməyib boğazından. Adi suda içməyir ən azından. Yataqda gözləyirdi Əzraili. Danışmağa sözdə tutmayır dili. Amma yaşamaq istəyir öz-özündə. Bu məlum olurdu nəmli gözündə. Baxışlarla atayla danışırdı. Qoyma ölüm deməyə çox çalışırdı. Ey ilahi zülümdü dəhşətdi bu. Faciədir qəmdən ibarətdi bu. Ata uşağın üzünə baxır bir daha. Ağlayaraq yalvarırdı Allaha. Gözü görə görə canı verir övladı. Nə cür göyə ucalmasın fəryadı. Ana da saçın yolurdu ağlayırdı. Yusifim deyirdi qucaqlayırdı. Bu körpə balanın son görüşüydü. Ata da neynəsin Allahın işiydi. Belə imiş bəxtinə yazılan həyat. Yusuf 10 yaşında eyləyir vəfat. Gör qulunun nələr çəkibdir başı. Yusifin isə bir bacısı qardaşı. Xəbərsiz idilər bu qəm kədərdən. İlahinin yazdığı bu qədərdən. Körpə bala Yusuf ölmədən qabaq. Vətənə çox istəyirdi atsın ayaq. Azərbaycan deyib ağlayırdı. Heyib xəstəlik yolu bağlayırdı. Sən bu həyatın təfərrüatına bax. Balaca körpə Yusifin həyatına bax. Hələ də Yusifin bacısı qardaşı. Xəstəxanada bilirlər addım başı. Qəmdən uzaqdırlar, kədərsizdirlər. Dəyişib dünyasını xəbərsizdirlər. Həyat belə də yoxdur ona eytibar. Yusifdən əzizlərini yadigar. Bir otaqdır bir də oyuncaqları. Xatırladır onlara ötən çağları. Allah dəyməsin iki övladı var. Onlar hər zaman yetişər dadı var. Səbir diliyir emin sizə hər zaman. Bunu da yazıb etdi sənə Ərmağan. Xuda qulu qardaşımıza versin səbir. Məskənidir sonda hamımızın qəbir. Xuda qulu qardaşımıza versin səbir. Məskənidir sonda hamımızın qəbir. Allah rəhmət eləsin.